Xocalı soyqırımının 31-ci il dönümü çərçivəsində 30 noyabr 2021-ci ildə şəhidlik zirvəsinə ucalan Mayor Murad Məmmədovun çəkdiyi rəsimlərdən ibarət sərgi təşkil olunub. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin dəstəyi ilə həyata keçirilən sərgidə şəhidin ailə üzvləri, dostları, xidmət yoldaşları, digər şəhid ailələrinin üzvləri ilə yanaşı millət vəkilləri, qeyri-hökumət təşkilatlarının nümayəndələri də iştirak ediblər. Hərbi xidmətdə qulluq etməmişdən əvvəl, yəni balaca körpə vaxtlarından incəsənətə marağı çox idi. Tofiq İsmailov adına o incəsənət məktəbinə oraya 5 il getdi ora, fərdi sərgisi oldu onun, 10 gün müddətində orada olmuşdu. Orta məktəbi bitirməyinə 1 il qalmış, fikrini dəyişdi, dedi, mən ikinci qrupa gedəcəm, hərbiçi olmaq istəyirəm. Rəsmlər hər biri və gördüyünüz, zalda gördüyünüz digər əl işləri, taxta üzərində yandırmalar, ondan sonra maketlər, sulu boya, yağlı boya rəsmləri, hər biri Muradın əl işləridir. O hərbiçi həyatının çətinliyi ilə yanaşı yenə də rəsmlərini yaratmağa davam edib. Siz bu rəsmlərə baxanda görə bilərsiniz ki, onun hərbiçi olmağına baxmayaraq nə qədər zəngin bir ruhu var imiş. Sərgidə şəhidin əl işləri ilə yanaşı 44 günlük vətən müharibəsindən bəhs edən Qonşu adlı film tamaşada təqdim olunub. Film tamaşada əsas rollardan birini də elə 2-ci Qarabağ müharibəsi veteranı Elvin Şahmərdanov canlandırıb. Qeyd edək ki, 2021-ci il noyabrın 30-unda Dövlət Sərhəd Xidmətinin hərbi helikopteri Xızır rayonunda yerləşən Qaraheybət aviasiya poligonunda təlim uçuşları həyata keçirərkən qəzaya uğrayıb. Nəticədə 14 nəfər dünyasını dəyişib. Mayor Murad Məmmədov da həmin qəzada həlak olanlardan biri idi.